Ötən gün Bakıda Şarlıq Sarayında ölümlə nəticələnən bədbəxt hadisə baş verib. Qafqaz İnfo-nun əldə etdiyi son məlumat əsasən Bakının Xətai rayonu Babək prospektində yerləşən Şahzadə Şarlıq Sarayında keçirilən toyda 1964-cü il təvəllüdlü Behbud Ələkbərov həyatını itirib. Belə ki, o, pilləkəndən düşərkən yıxılıb və ağır kəllə beyin travması alıb. Onu xəstəxanaya çatdırsalar da, həkimlər həyatını xilas edə bilməyib. Faktla bağlı araşdırma tədbirləri davam etdirilir.